heç bir itki məni sənin qədər alırtma, bilməniz. Mən hər şeyin darmadağın olması, mən dostlarımın xəyanəti, mədə həbs düşərgələrini keçirdiyim o günlə. Bu həyatda mənim bu qaranlıq zülmətlərdə, bu zindanlarda mənim qeydadə yaşamı sən idin, Gülbəniz. Mən o zülməti dağıtmaq istəyirdim. Amma o zülmət, qaranlıq məni səndən alıb apardı. Mən səni xoş bəxt eləyə bilmədim. Mən səni bəxt bəxt elə bilmədim. Əgər doğrudan da o dünya varsa, cənnət varsa, biz orada xoşbəxt olarız. Yoxsa mən cəhənnəmdən xilas olmaq istəyirdim, Gülbəniz. Bura bizim üçün deyilmiş. Əlvida! Əlvida zalım dünya! Əlvida namı! Fələyəm!